Qarabağ bülbüllərinin keçmiş solisti İzahat Cəfərova anacıyıq. Onlar hər il iyul ayını böyük səbirsizliklə gözləyirdilər. Çünki bu ay onların ailə başçısı hələ cavan yaşda böyük bir nəslin ağsaqqalı olmağı bacaran İzahat Cəfərov üçün əlamətdar gün, doğum günü idi. İzahat Cəfərovun ölümündən sonra isə bugün onlar üçün ağrılı, acılı bir tarixə çevrildi, xatirəyə çevrildi. Ailəsi Qarabağ bülbüllərinin keçmiş solisti İzahat Cəfərovun doğum gününü qeyd edib xatirələrini bölüşüblər. Gəlin bərabər izləyək. Mən də fəxr edirəm ki, onun kimi bir atam olub. O bir tarix idi. Həmişə deyirdi ki, ata-baba yurdunda gelib bir ev dikərik, gelərik görə. Qismət olmadı, gelib görə bilmədi. Xəyalların qucağında, öz evində, ocağında gəl görüşək bir də qardaş. Bacın düşüb dərdə qardaş. Anadır arzularım hər zaman Qarabağ, danışan dil dodağım tar kaman Qarabağ, Qarabağ can Qarabağ, ana yurdum. Yəni bunu, bu mahnını sevərəkdən oxuyurduq. Məhz bu ifa, bu səs xalqı tanıtmışdı. Qarabağ bülbüllərinin keçmiş solisti İzahat Cəfərovu doğum günündə xatırlayırıq. Kim bilir, bəlkə də bu səs sonralar da neçə-neçə səhnələrə ayaq açıb, ölkə hüdudlarını aşıb keçəcəkdi. Sənətkarın oğul deyir ki, valideyni ilə ata-oğul münasibətindən əvvəl dostluq münasibətləri olub. Bacımdan iki uşaq olmuşuq. Biz atamıza çox bağlı olmuşuq. Ailədə elə bil onunla nəfəs alırdıq. Bizim ata münasibətindən ziyadə dost münasibətimiz var idi. Mən bütün iş həyatımda, yaşayışımda hər şeyin məsləhəti ondan alırdım. Həyat fəlsəfəmi onun yaşayışı üzərində, keçmişi üzərində qurmuşdum. Onun keçmişi, keçdiyi həyat bir kitab idi. O uşaq vaxtından gəlib özü Bakıda tək cavan oğlan təhsil alıb, özünə həyat qurmağı, belə hörmət qazanmağı mənim üçün bir dərs idi. Mən babam üçün Bəxtiyar Vahabzadənin şeirini hazırlamışam. 100 ömür belə azdır doğrusu, bir ömrü insana az sayanlara. Haramdır bu dünya, haramdır bu su. Əylənmək eşqi ilə yaşayanlara. Yaşamaq yanmaqdır, yanasan gərək. Həyatın mənası yalnız ondadır. Şam, əgər yanmıyırsa, yaşamır demək. Onun da həyatı yanmağındadır. İzahat Cəfərov Ağdamın Şelli kəndində doğulub. Uzun illər vətən həsrəti çəkib. İzahat Cəfərov evinin qapılarını qohum əqrəbasının üzünə açaraq hamısına sahib çıxıb. Mən qardaşımla fərqli eləyirəm. Birinci Qarabağ müharibəsində onun əməyi çox böyük oldu. 60-dan yuxarı onun evində balaca bir evində böyük bir dünya yerləşdi. Bəzən onun özünün yatmağa, inanın ki, maşında yatırdı. Bugün onun ad günüdür. Qardaşımı təbrik eləyərdim. Deyərdim, gözün aydın olsun, qardaş. İzahat müəllimin oğlunun toyunda böyük xalq artistimiz Arif Babayev ərkinə çağırdı. İzahat, bir bura gəl görüm, niyə utanırsan? Sən Kremlidə konsert verəndə, hələ mən Kremlini tanımırdım. Ona o cür zarafat elədi. 6 qardaşıq, qardaşlarımızın içində onu biz aqsaqqal saymışdıq. 4 nəfər uşaqlarla Qarabağ bülbüllərində oxuyurdu. Çəkilişə gəlirdilər orada, mən də uşaqlarım bunlardan biraz iri idim. Bir hellirdim, məni çəkilişə buraxmırdılar da belə. Deyirdi ki, elə qıraqdan olsa da müəllimə dəyəcəm, səni də orada görsən. Sonra elə oldu ki, bu biraz uzaq düşdü, bu muğamı bıraxdı. Elə oldu ki, əsgəriyyətdən gələndən sonra gəldi Bakıya, Bakıda qaldı, burada evləndi. Biraz bizdən uzaq düşdü, burada ailə qurdu, burada yaşadı. Müğənni Tacir Şahmalıoğlu yaxın dostu İzahat Cəfərovla son görüşünü belə xatırlayıb. İzahatla bir yerdə, elə, bizim elə olurdu ki, elə günümüz çox vaxt bir yerdə keçirdi. İzahatın ümumiyyətlə çox kövrə pisəsi vardı. Xırdalıqlar da çox interesli xırdalıqlar vururdu. Lap axırıncı səfər nəvəsinin toyunda olduq. Orada çox dərdləşdik. Yəni, mənə dedi ki, ay Tacir, görüşək bir deyir, oturaq, ölümlü dünyada elə bir ki, belə
geldi. Ondan iki ay sonra zat rahmete geldi. Biz ümumiyyətcə bacım və mən iz babamızı çox istəyərdik. Babam uşaq olarkən bizim sözümüzə heç vaxt yox deməzdi. Dünyasını dəyişməzdən bir ay əvvəl babam bizi dənizə aparmışdı və ondan da bir ay sonra babam xəstəxanaya getdi. O uşaq idi. Uşaqlığı mənim yanımda olubdu. Bax, belə çəkilişlər həmişə gəlirdi. Elə bilə Moskviyaza da gedirdi. Mən yola salırdım onu. Mənim üçün çox çətindir. Mən həqiqətən getdikcən elə bil dayıca mənə pis təsir edir. Hər gün, hər saat, hər səhər onu yoğun gözləyirəm, xatırlayıram, darıxıram, sıxılıram. Bir dünyam var idi. İndi o dünyamın içində bir dünyam da yarandı. O da zatın yoxluğu. O yaxşı həyat yoldaşı övladlarına ata, nəvələrinə baba olmağı bacardı. Təkcə xəstəliklə mübarizə aparmağı bacara bilmədi. İndi Rahilə xanımın ürəyindəki o boşluğu dolduran İzahat Cəfərovla sağlığında yaşadığı gözəl günlərin xatirəsidir. Əlinor Rüzəliyev, Seymur Səmədov, ATV Səhər.